Səttarın Azərbaycanın sənədli filminin təqdimat mərasimi keçirilib. Misyaz xəbər verir ki, Şəhriyar adına Mədəniyyət Mərkəzində baş tutan tədbirdə filmin ssenari müəllifləri, məşhur rəssamlar, deputatlar, tanınmış mədəniyyət xadimləri, media nümayəndələri iştirak ediblər. Film görkəmli Azərbaycan rəssamı Səttar Bəhulzadənin dekabrın 15-də anadan olmasının 114-cü il dönümü münasibəti ilə sənətkarın həyat və yaradıcılığına həsr olunub. Tədbirdə əvvəlcə Mədəniyyət Nazirinin müşaviri Orxan Fikrətoğlu iştirakçıları xalq rəssamı Səttar Bəhulzadə sənətinə baxmağa dəvət edib. Sonra səhnəyə çıxan ssenari müəllifləri Azərbaycan Yazıçılar Birliyinin katibi şair Səlim Babulluoğlu və əməkdar artist Rafiq Həşimov filmin çəkilişində zəhmət çəkən yaradıcı və texniki heyətin üzvlərinə və filmi izləməyə gələnlərə təşəkkür ediblər. Daha sonra Səttarın Azərbaycanı sənədli filmi nümayiş olunub. Leyla Səməndər, Heydər Həsənli, Misya TV.